Zob qalxanvari vəzinin böyüməsini ifadə edən bir əlamətdir. El arasında qalxanvari vəzin bütün xəstəliklərinə zob deyilir. Əslində, qalxanvari vəz xəstəliklərinin hər birinin elmi tibbi izahı və adı vardır. Zob sadəcə olaraq bir simptom, bir əlamətdir, qalxanvari vəzin böyüməsini ifadə edər. Buna goiter, əsl adı latınca goiter, türkcə, ingiliscə goiter, rusca zob, Azərbaycan dilində ur kəlməsi işlədirik. Sadəcə olaraq zob dilimizə belə keçmiş ur qalxanvari vəzin böyüməsinin bir əlamətidir. Sərbəst bir xəstəlik deyildir, bir simptomdur.